Şamaxı rayon ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 13 may saat 12 radələrində Respublikanın şərq ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Bəzi dağlıq ərazilərdə arabir zəif yağıntı düşür. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Yaxın 2 saat ərzində Respublikanın şərq ərazilərində sözügedən hava şəraitinin davam edəcəyi gözlənilir.